Hər vaxtınız xeyir, reala baxırsınız. Paytaxt ərazisində ictimai nəqliyyatın, ələxsus avtobusların maneəsiz hərəkət etməsi üçün, yəni vaxtında hərəkəti üçün tənzimləməsi üçün hərəkətinin paytaxt ərazisində avtobus zolaqları çəkilir. Bu barədə biz sizə xəbər vermişdik və hal-hazırda da Atatürk prospektində həmin bu avtobus zolaqları çəkilir və bununla bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev həmsöhbətimizdir. Mayıs müəllim, xoş gördük. Statistik nəticələr zolaqlarla bağlı və bir də ikinci sualımdan ibarət olacaq ki, avtobusların bu zolaqları çəkilib. Hal-hazırda yəni avtobusların maneəsiz hərəkət etməsi üçün digər avtomobillər ora daxil olurmu, olmurmu? Təşəkkür edirəm Dəryə xanım. Bəli, qeyd etmək istərdim ki, Bakı Nəqliyyat Agentliyinin təklifi əsasında Nazirlər Kabineti Yol Hərəkəti Komissiyası bildiyiniz kimi daha 10 küçə və prospektdə, hansı ki bu 10 küçə və prospekt əsas ictimai nəqliyyat dəhlizləri hesab olunur, həmin bu küçə və prospektlərdə avtobus zolağının çəkilməsinə qərar vermişdi və qeyd etmək istərdim ki, ötən ilin sonlarından başlayaraq zolaqların təşkilinə başlanılmışdır. Hazırda Mikayıl Hüseynov prospekti, Rəşid Behbudov küçəsi, Qara Qarayev prospekti, Gəncə prospekti, Əhməd Rəcəbli küçəsi və Məhəmməd Hadi küçələrində zolaqların təşkili işləri artıq yekunlaşmışdır və bu günləri isə Atatürk prospektində zolaqların çəkilməsinə başlanılır. Hazırda üfüqi nişanlanma xətlərinin çəkilməsinə başlanmışdır. Qeyd etmək istəyirəm ki, Atatürk prospektində avtobus zolağı Atatürk prospektinin Əlövsət Əbdürrəhimov küçəsi ilə kəsişməsindən Səttar Bəhruzadə küçəsi ilə kəsişməsinə dək olan hissəsində, yəni bir istiqamətdə təşkil olunacaq. Çünki aparılan təhlillər də onu göstərir ki, məhz Atatürk prospektinin bu istiqamətində daha aydın şəkildə ifadə etsəm, Gənci metro stansiyasından Ayna Sultanova heykəlin olan istiqamətdə daha çox sıxlıq halları müşahidə olunur. Daha çox bu istiqamətlərdə avtobusların hərəkətində ləngimələr olurdu və ona görə də elə zolağın da çəkilişi məhz bu istiqamətdə uyğun məsləhət bilinmişdi. Qeyd etmək istəyirəm ki, həmin bu istiqamətdə gün ərzində 15 marşrut xətti üzrə 231 avtobus keçir ki, bu avtobuslardan gündəlik 140 mindən artıq sərnişin istifadə edir. Və təbii ki, zolaqlar olmadığından, avtobusdan sərbəst hərəkət imkanı olmadığından burada pik saatlarda və qeyri-pik saatlarda olan sıxlıqlar zamanı 140 mindən artıq sərnişininiz daha belə deyək də artıq vaxt sərf etməklə onların səyahət müddəti artır, mənzil başına çatan zaman avtobusdan hərəkətində ləngimələr olur. Bu da təbii ki, intervallarda belə deyək də qeyri-stabil bir vəziyyət əmələ gətirir. Lakin zolaqlar olduqdan sonra ilkin hesablamalar onu deməyə əsas verir ki, zolaqlar bu küçədə olduğu zaman və avtobusa rahat hərəkət edərlərsə, avtobusların səyahət müddəti indikindən təxminən belə deyək də əgər 20 dəqiqə gecikmə ilə gedirsə, 15 dəqiqə gecikmə ilə hərəkət edirsə, bu təxminən bir 4-5 dəqiqəyə qədər aşağı enəcək və bu da bir daha onu göstərir ki, xüsusən indiki pandemiya şəraitində sərnişinlərimiz daha rahat şəkildə, sıxlıqda daha az vaxt sərf etməklə mənzil başına çata biləcəklər. O ki, qaldı digər nəqliyyat vasitələri sürücülərinin zolaqların tələbinə əməl etməsinə. Siz bilirsiniz ki, biz davamlı olaraq bu istiqamətdə maarifləndirmə işləri həyata keçiririk və davamlı olaraq sürücüləri, digər hərəkət avtomobil sürücülərini ona çağırırıq, onlara onu tövsiyə edirik ki, avtobusların sərbəst hərəkət imkanına şərait yaratsınlar, xüsusən yollarda həmin küçədə əgər avtobus zolağı varsa, zolağın tələbinə maksimum dərəcədə əməl etsinlər. Bunu etməklə onlar avtobusda səyahət edən insan olacaq, bir fayda vermiş olacaqlar, bir dəstək olmuş olacaqlar. Eyni zamanda həm də özləri lüzumsuz yerə bu zolağın tələbini pozduğuna görə cərimə olunmayacaqlar. Təşəkkür edirik sizə. Hazırda Atatürk prospektindəyik. Bir daha qeyd edim ki, burada avtobusların rahat hərəkət etməsi üçün zolaqlar, xüsusi zolaqlar çəkilir və vətəndaş Avtobuslardan da bir daha Bakı Nəqliyyat Agentliyinin rəsmisi də xahiş etdi ki və xəbərdarlıq etdi ki, avtobus zolaqlarından istifadə digər avtomobillər istifadə etməsinlər ki, avtobusların rahat gediş-gəlişi təmin olunsun. Xəbər olan tələbatınızı isə reallı ödəyin.